Közlenler nesne olarak hem Amerika Birleşmiş Devletleri, yani Türkiye'de Rammstein koalisyası Amerika'da Avrupa Birliği ile hem Ukrayna'ya yardım artıracaklar her taraflı, hem de yeni silah sistemleri, daha tehlikeli silah sistemleri, daha yeni teknolojiler, qabaqcıl teknolojiye esaslanan silah sursat verecekler. Ve bu da muharebede hem intensivliği artıracak, muharebenin miqyasını genişlendirecektir ister istemez ve hemen sizin toxunduğunuz meseleyle bağlı riski de artıracak. Yani birbaşa karşı durma riski artacak. Çünkü Rusya Ukrayna'dan sıkıştırılınca tabii ki bu risk artacaktır. Mesela bilirsiniz ki artık NATO Soğuk Savaş'tan sonra istifade ki yeni iri miqyaslı hərbi təlimlərə başladı. Ve bu təlimler ne demektir? Soğuk müharibə dövründə ilk defa da böyle təlim kesildi. Axırınızda 1988 Hayır, böyle iri miqyaslı təlim axırınızda 1988-ci ildə kesildi. Hala istifade dağılmamış. Çünkü 90 minlik qüvvə iştirak edilir. Həmin dövrdə 88'de 125 minlik qüvvənin cəlb olunması ilə kesilir. İndi 90 minlik. İndi hələ 90 min olacaq. Bu elan olunandı. Daha çox olacaq. Ona zaman göstərəcək. Özdə qeyd olunur ki, iyunun ortalarına qədər bu davam edəcək. O deməkdir ki, o demək. Ondan sonra da digər arxasında təlimlər gələcək. O deməkdir ki, artıq Ukraynada yaz-yay hücumuna ciddi hazırlıq gedir və bu ciddi hazırlıqda da Kırım'ın işğaldan azad olunması nəzərdə tutulur bu il ərzində və bu da birbaşa qarşı durma riskini daha da artıracaq bir məsələdir. Yəni Kırım'ın işğaldan azad olunması bilirsiniz ki Rusya üçün, xüsusən də Putin və onun rejimi üçün hansı siyasi, sosial, psixoloji nəticələri olacaq bir vəziyyətdir və bu durumda təbii ki NATO'da Amerika Birleşmiş Devletleri Avrupa Birliği de ciddi şekilde hazırlaşırlar. Hem taktiki nüvə silahından istifadə ehtimalına karşı, hem de sizin dediğiniz kimi münaqişənin yayılma, genişlenme, yani coğrafyasının genişlenme ehtimalına karşı. Aslında münaqişənin coğrafyası artık genişlenir. Yani İsrail-Hamas savaşını nəzərdə tuturan ve artık görürsünüz ki Livanı, Suriyanı aşağı intensivliyle olsa da İraqı, Yemeni müəyyən mənada İranı və artıq Pakistan bura cəlb olunur prosesə. Yəni yeni nəsil dünya savaşı genişlənir gözümüzün qarşısında. Yəni ikinci cəhvə açılıb artıq. Yəni bu dünya savaşında ikinci cəhvə yaxın şəhər cəhvəsi və bunun artıq Cənubi Asiya yayılması riski belə gündəmə gəlir.